Sənə qalıb mənim ailə məsələn? İndi qızla evlənmişsən, deyən onu döyməlisən, küçədə saxlamalısan. Hə, gedə düşünlə məşğul ol. Bu evdə kişi var. Tofiq, bu kişilik deyil. Ala, sənə deyirəm ki, gedə düşünlə məşğul ol. Baş bu mənim ailə işlərimə soxma. Tofiq, qadına zorakılıq olan yerdə məsələ ailə məsələsindən çıxır, cəmiyyət məsələsinə çevrilir. Sənə xəbərdarlığımı elədim. Yoxsa Ülvinin hər şeydən xəbəri olacaq. Məni buna məcbur eləmə. Evlidir. Hə, də evlidir. Necə evlidir? Kim evlidir? Bilmirəm kimdən evlidir. Sən qurtar bu sevgi söhbətlərini, o qız səni aldadır. İnci. Əgər bizim haqqımızda nəsə fikirləşdənsə, bir iki düzələnmişsən. Bu mövzunu mən bağlamışam. Ora qayıtmaq istəmirəm. Mən nə fikirləşirəm ki? Yəni sənin ağlıva nə gəlib? Nə bilim? Dedim, bəlkə nəsə hisslərim dəyişib. Amma biləsən ki, mənim də hisslərim sənə qarşı dəyişib. Əgər ulduz haqqında nəsə fikirləşsənsə... Böyü, necə fikirləşə bilərsən ki, mənim sənə qarşı hisslərim var? Yəni, bunu ağlıva necə gətirə bilərsən? Yaxşı. Yəqin səhv başa düşmüşəm. Nəyisə, Ölvi. Mən sənin sözümü dedim. İncə bilirsən də, sənin danışdığın ciddi məsələdir. Əgər nəsə bilirsənsə... Nəsə görmüsənsə denən. Düzü mən sənə inanmadım. Əgər sübutun varsa, inandır. Mən deyəcəyimi dedim. Gerisini özün bilərsən. Nə deyim onları, nədir? Nə, deyirəm ki, mən sizi Ülvi bəyinə çalışdırım. Ülvi bəydir, bəydir. Alo, mən sizin də Ülvi bəyinə çalışdıracam, bəli, buyurun. Biz sizi də alaşdırmıq. Ay, mikrofonun səsini şeylə, azad bir, azad ki. Söndür onu, söndür. Dodan bir. Hə, yaxşı, saxla. Salam əleyküm, üzr istəyirəm, konsertdəydim, biraz şeydir. Hə, eşidirəm sizi. Buyurun. Salam Ülvi. Ələküməsəlam, buyurun, baxdım yoxdur, xaç edəm, baxdım alırsınız, biraz tez edin, görün nə deyirsiniz, buyurun. Mən sizin menecərinizdən danışdım, sizi bizim velikdə görməyə şad olaraq. Hə, çox sağ olun, bayaqlar ilə Şadlıq Sarayından zəng gəlmişdi, dedilər, mən siz şad ola bilmirlər. Dedim, yəqin siz deyiləsiniz, siz deyiləsiniz. Bəli, qısa zamanda popülərləşdiniz, indi nə deyirsiniz? Mən nə deyə bilərəm, mən kiməm ki? Şeyə baxmalıyam, bu prodüserimlə məsələtləşməliyam, şeyə baxmalıyam, kitablara, proqrama baxmalıyam, cədvələ baxmalıyam, bala kişinin dəftərlərinə baxır, dəftərləri. Ha, siz elə birbaşa prodüserimlə əlaqə saxlayın. Bəri, o sizə hər şey deyəcək. Nəsi, prodüser o deyilir, prodüser sənə əmr eləyir, bunu elə, sən prodüserdən asılsan. Sən sakit durar burada, bilmi xarib, üzrəm, sizdən deyirəm. Siz elə birbaşa əlaqə saxlayın prodüserimlə, bəli. Çox sağ olun, təşəkkürlər, Verikomi, açın qapları, bəli, məclisimizə başlayırıq, sürahidən tutun. Sağ olun. Bəli, həştəqinizə fikir verin. Həştəqinizə, başla. Bəli, xoş gəlmişsiniz. Sağ olun, ad boy verin. Sən xəstəsən, o qızma yenə danışsan sən, Ülvin adına niyə danışırdın? Can,
Sən bir dəfə aç gör çıxar bu həyata çərçivəsiz bax da. Bax gör ülvi öz adından danışmaq bazarına malikdirmi? Bax. Çox ədəbi səni. Bax da bax bu adam öyrəşib bir atma almağa öyrəşib aç kişi. Öyrəşib bunun uzaqdan səsi gələndə adam istəyir yox desin. Birbaşa yox. Ona görə də bu işi kim həll etməlidir? Nüsrət qardaşımız. Nüsrət bu işi mütləq həll etməli. Çünki verilişə getdik partlayacaq. Sən qələt elə. Başın girməyən yerə bədənin soxma. Ya da ki, tərsindən, bədənin onsuz da ikisi də yeni ölçüsədir. Bir yaxşı, beynimi xarab eləmə, mən qatdım başımı, nə deyirim mən? Paradüser, sən də nə edəcəksən Ülvi üçün? Mən onun bu oturuşuna, duruşuna bir fikir vermədim. Bunları öyrətməliyəm mən. Bu para beyni mən elə-belə bambılını veyişə çıxara bilmərəm mən. Məşq eləməliyəm bu. Mən ona görə öz kariyeramı mən dağda bilmərəm. Kariyera. Olsun karara. Yaxşı, prodüser. İndi sən Ülvi gəlsin. Məşgələtdir onu, hazırlaşdır. Bala kişi, sən ümumiyyətlə üzməyə bacarsan. Onun nə daxili var, söhbətə yox. Adam yavaş-yavaş üzməyi öyrənmir. Gələk bir dən atırsan o suya, ondan sonra məcbur üzəcək. Bax, mən də Ülvünü birdən-birə atıram şov biznesə, məcbur üzəcək. Amma müğayyət ol, Ülvi gələndə sənə başı üzməsin. Ağılda da, hə? Hə, prodüsür. Menecer. Olsun menecer. Menecer, Tomka xəbər elə biz verişə hazırlaşmalıyıq. Takşıda game over, to be kantuni, tombik tantuni, parabeyin başdan kantuziye. Su gətir də sən. Su gətir. İstəmirəm, su istəmirəm. Nə istəyirsən mən? Uzanma. Uzanma. Tut, qolundan aparaq, tut. Gəl, gəl, düzəldin Tural. Tural necəsin? Tural, onu aç. Tural, aç bunu. Üşüyü boş ver. Tural. Əsənə, məncə sən getsən daha yaxşıdır, mən yanındayım. Yanındayım Tural. Niyə? Çünki xalam indi marketdədir, gələcək istəmirəm nəsə olsun, sən get, mən buradayım. Tural. Nə dəxli var, gəlsin də xalan. Həm bu ev, həm də mənim evimdir. Tezliklə də elçi gələcəklər mənə. Aysu, sən olar biz iki dəqiqə tək qoyasan? Tural. Aysu. Yaxşı. Tural. Qorxudursan mən, nə olur, özvə gəl də. Üşürsən yenə. Yaxşıyım, Üsən. Yaxşıyım, yatmaq istəyirəm. Yaxşı, sən yat, mən burada səni gözləyərəm. Sən. Narahat olma, buradayım. Üsən. Sən get də. Get, sən get. Niyə yemək olmuşsun? Yox, get. Yaxşı, şey, biz sonra görüşərik onda. Yaxşı, yaxşı. Tural!
Niyə? Burada dayananda nə olur ki? Dural. Orada dayanmaq olmaz, yıxılarsan. Qoy yıxılım da, göy yıxılsam nə olacaq? Olacaq ki, mən sən... Sən yıxılsan, mən səni tanıya bilməyəcəm. Mən səni tanımaq istəyirəm. Ölvü, de görək nə ol be, qaqa. Haradadın sürət? Bir saat əvvəl hamama girmişdi. 40 dəqiqə inşallah çıxar oradan. Bana demin, İnci mənə bir şey dedi. Nə? Sevgisini etiraf elədi, qaqa. Yox, keçən dəfə siz saldınız da mənim ağlıma bu söhbət. Elə şey yoxdur. Ulduz yoxdur. Başqasından öyrənəcəksiniz ki, məndən öyrənin. Mən Ulduzla sevgiliyəm. Ciddi sən, qaqa? Hə. Vəhşi. Ha, bu nə gözəl xəbərdir. Ay, Nüsrət, gəlin söhbətlər var. Nüsrət! Həsən, canı onu çağırma. Yabamaya yayacaq da lazım deyir. Yaxşı qaqa, necə istəyirsən. Amma sən indi buna görə keyfsizsən, hə? Nə xərsin, evdə pişməyib, qonşudan gəlməyib. Bu nə bilsin, nə tərhisdir. Deyirəm, yəni evdə pişməyib, qonşudan gəlməyib. Bu nə bilsin, bu nə hissdir. Nüsrət kimi istədiyimi zarafat eləyəm. Özün nə tərsən belə, necə istəyirsən özün? İnci bir şey də dedi mənə. Ulduz evlidir. Ay, bu çox böyük şok oldu. Nüsrət lazımdır, ay Nüsrət! Nüsü! Hardan bilir, hala, kimdən evlidir ki? Amma onu demədi. Bilmir. Ülvi, bəlkə bu Ulduzu izləyək. Hə, izləyək. Sən deyəsəm, çakqala qoşulandan körramısan, ha? Sənə görə ayağıma bağlayam, izləyək, yox. Uşaqlar, sizcə elə bir şey ola bilər? Ala, yox, ala, elə şey olsaydı, səndən niyə danışırdı ki? Ölə. Hə, məncə də elə bir şey yoxdur. Ülvi, yenə də deyirəm, ha? Bəlkə biz dediyimiz temadır. Ala, yox da söhbət elədim də, biz səhv başa düşmüşük. Bəlkə də elə İncin özü də səhv başa düşüb. 100% səhv başa düşüb. Nə danışsan səni? Elə şey ola. O, məcim. O, məcim. Nə oldu, həmə gələn kimi diyandız? Nə olub? Su qutardı. Su yoxa qaz kəsirim. Qırdı nəyə bizi girməkdə? Vaxtın onda arada sən etsin. Adam arasına çıxsan, ayıbdır. Hamuzun təmizliyini təksə mən təmsil eləməyə döyürəm. Sən bizə görə narahat olma, qaqa. Böyle təmizliyindən də qalma. Nə yürsən, hə? Atval olmuş Ülvinin sifətini çəkirəm ki, klip zat çəkəndə lazım olur gələcəkdə belə. Maraqlı kliplər. O maraqlı söhbətləri biləsən ki, atval almaq məsələsində yerlər dəyişib. Yəni. Özə bu nədir, hə? Geyinbə zadda fikir ver. Davay, sabahdan gedirik paltar almağa. Sabahdan yox, indi. Sən bil bu icim və zadda... İmiz olar, imiz. Olsun, icim. Şey eləmək, dəyişmək lazımdır. Bu nədir? Davay, getirik paltar almağa. Dur. Yeri getişinlə məşğul. Getmirsən? Yaxşı, onda sən dincəl, yorğunsan, dincəl, gedəyik. Həmşə təmizliyik, təqiq. Həmşə təmizliyik də. Dur da, dağa. Gedək, qaqa. Gedmək sənə xəbər elə.
Yaxşı uşaqlar. İndi əldə elədiyimiz nəzəri bilikləri praktikada sınayaq. Düşünün ki, bu qələm sizindir. Kim satar mənə? Necə satarsınız? Bazarın əsas qaydasına görə. Gəl ay müştəri, gəl. İsti qələmdən qalmadı. İsti qələm, isti qələm. Ola bazarın əsas qaydası budur. Qarın doydurmanın əsas yolu mətbəxtdən keçir. Hə, o yol əhvalatı üçün olsun da deyək. Qərəç, çibirəşki. Qələm deyir, məlli. Sən qələm biznesində bu qələmi mənə necə satarsam, ala ki? Adam kimi, deyərim Zakir müəllim. Yaxşı qələm var, buyurun alın da. Dilənsin, özümün dilənsin. Çox sağ ol. Mən Afaqdan alıram. Amma məndən alacaq, da oradan alacaq. Deyə müəllim, tapdım. Müəllim, amma məndə bundan deyə göz qələmin elə qaşaydı, belə çaxırsız qaşay qalın. Siz nə gic deyirsiniz, sakit dur. Müəllim, bir il yazacağına zəmanət verirəm. Bu yoldur. Amma bu cür qələmi bu dəqiqə satmaq üçün effektiv deyil. Aydan qızım, sənin fikrin nədir? Zakir müəllim, uşaqlardan fərqli olaraq mən qələmi satmaram. Çünki leksiya yazmaq üçün özümə lazım olacaq. Ona qələm satdırmaq olmur. Elə öz-özünə işləyən biznes olar onunki. Əgər kimsə satsa, deyim mən alım. Bir dənə roman yazacağım özümə. Pərviz, sən niyə danışmırsan? Güya danışsam nə olacaq ki? Qiymət alacaqsan. Onda bəs nə yazacaqsan? Qələmi yoxdur. Bəlkə qələm alasan, məndə var. Bəli, gördünüz, tələb, təklif. Tələbi görüb, təklifinizi verirsiniz. Pərviz, 10. Al, versin. Deyirəm, əvvəl atası idi, bizdən ayırmırdı. İndi dayısı da əməli başlı daydaylıq edirik sənə. Hə, gələ bilərsin uşaqlar. Dararam, dararam. Fikirləşdin dediyimi? İnci, mən bu barədə danışmaq istəmirəm. Sübutun var, sübut elə. Sən bu anını ciddir ki? Yox, yox, narahat olma, yaxşıyam. Kömək edeyim sənə? Yox, narahat olma, elə bir ciddi şey yoxdur, özüm gedəcəm. Mən kömək edeyim, deyə yeriyə bulmursan, sonra ürəyimdə qalacaq. Tura!
Hasan? Tural. Tural, nə oldu sənə? Yaxşısan sən, Tural? Tural, cavab ver. Tural. Tural, cavab ver, yaxşı. Tural. Tural. Tural! Nə olur be sənə, Tural? Atabal necədir? Yaraşır, biraz böyüdür. Başımı bıraxın. Nə başımı bıraxın? Bəyəkdən 30 dənə kostüm dəyişir. Bu nətər oldu? Şu, okay. Yaxşıdır. Amma sənə yaraşır da, Ülviyə yaraşar. Qələt eləmə. Onun üstəsinin kostümünü giyinə bilər, amma yerişin ömrü boyu yeriyə bilməz. Kostümün yerişə heç dəxlisi yoxdur, onu yadda saxla. Onu deyirsən, götürürəm bunu. Onu da götürürəm bunu, məsələm. Saxla bir dənə lentiyi, saxla. Nə varsan, niyə? Bir dəqiqə saxla da, heç... Nə varsan? Bir dəqiqə də görəcəksən indi sən də ayrım. Bu nədir elə? Ola bir dəqiqə də. Necədir? Ata bala. Rüstəm Bufet. Nədir bu? Necədir? Reklam da var. Reklam yerləşdirirəm də orada. Ara, başın xarabda o futbol komandalarında olur. Verişə çıxırıq biz. Tupoy. Bir dəqiqə yanı o. Tupoy özün sənə nətər yanı. Mən sponsor deyirəm, amma mən də reklam eləmək istəyirəm də. Bəs yaxşı, mən reklam eləməyəcəm, sən nəyə sponsor oldun? Şey, Rüstəm. Ülvi efirə çıxanda bir dənə sənə adını çəkər. Sağ ol, deyir, təşəkkür. Bezdim mənim, saxla. Ülvi mündür. Qulaq as, Ülvi dedi, yaxşı yadıma düşdü. Sən can, Müsrət, Ülvi dinlən ki, o kostümün etiketini cırıb eləməsin də. Yəni, qaytaracaq da bunu, bunu başa salarsın, yaxşı. Rövşən bilsə, sonra matamod qoyar. Rövşən də bura. Nə deyirsən? Bilirəm ki, yəni Ülviyə deyərsən. Bildim. Çox danışsan, neysən? Yəmən baxım pencərlərə, görüm nə var, nə yoxdur. Təbrik edirəm. Cırıldıyı bu qaqa. Nə qaraq indi bu? Bunu məzur almalıyıq biz, mütləq. Ayıb da belə olmaz, bunu mütləq almalıyıq biz. Yəni, elə bir dilimlə dedim, o etiketin cırılmasın da onu qaytaram. Nəsə, nəsə, boş ver. Mənə deyin görün, bax, bu indi uşaq nətər verişlə danışsın, nətər gelişsin. Bilərəm, bunu mənə baş salın. Heç nə, biraz yumuşaq danışsın, vəssalam. Məsəl yanıyor. Heç indi otursun, məsəl üçün desin ki, əzizlərim, nə bilim, sevimlərim, izləyicilərim. Sonra çalışsın aparacaya, məsəl üçün desin ki, canım, tez-tez, canım, aşqım, balım, belə. Balım? Hə. Sən ümumiyyətlə hansı bir işlərə baxırsan belə özün? Nüsü, mən ondan belə bir-iki dənə ədəbi, elmi cümlələr öyrədərəm, ondan sonra qabağımıza çıxan olmaz. Sən ümumiyyətlə nə vaxt belə ağıllı söz danışmışsan, nə vaxt, hə? Elə həmişə. Beynimi xara biləm, qoyam sənə qayran olsan. Yaxşı, danışmayın da, yaxşı. Dabay, öyrət görür, məsələ bir, heç olmasa bir yerişi öyrət görür, mən nətən yerim. Problem yoxdur, yanı saxla, görsəsin. Deməli, mən biləni bu verişlərdə gördüyüm kimi, biraz qaməti belə saxırsan, dik, belə saxlayırsan. Normal bax, normal gelirsən, o bilə. Ayaqı da sağ ayaqı, birini sağqına başlayır, o bilə. Sən elə bir sudur qatdı, bakı, bu nədir? Verişə gedirəm, bakı, verişə, bunu modeli zat deyirəm, eyməm. Başın xarabdır, potaş, sən zan, bir dən görün, nə bilirsən, bir dən göstər. Görün qabını. Aha, potaşa baxın, gönə qaraca. İynən aydı, ay sansan, mən ay kim gedim mən burada, ay iftiyə cəmat baxır ola. Mən verişə çıxıram, milyonlar baxır, bizə milyonlar, başınız xarabdır. Nəysə, verişə özüm şey deyirəm, yeriyəm, cəhənnəm olsun. Siz o başdan xaraba deyin, makron başa, afaqa. Deyin bir dənə düzəməli paltar alıb gensin, gəlsin verişə. Başa düşdünüz. Qalanla mən özüm şey deyirəm. Tom. Bir dənə sponsorluğu göstər. Xarcını çək, bu xarcını çək, bardayım. Sən canım, səndə kontrol var, bir dənə zəng elədə olur, makron başa. Sən nətər sponsorsun, kontrol yoxdur sənə? Yoxdur da, məndə kontrol, nə gəzir da? Yoxdur, hamısı işə görə zəng eləmişəm. Nə qədər edir bunun qiyməti ki? Rövşən, ay Rövşən. Mən gedirəm Uduzun yanına. Sən də elə bir şey sifariş ver ki, mən orada biraz çox qalım, kömək edim.
Ulduz, bizə 35 dənə çay ver də. Narahat olmaya təcrübə aparacaq. Elə bir 35 çox oldu axı, hə? Kömək eləyim. Sən bu qızdan əl çəkən deyilsən. Məmi görüb əsəbləşər. Sən get, mən özümü yavaş-yavaş gətirəcəm. Ulduz, səncə sevgililər keçmişləri haqqında bir-birinə nəsə deməlidirlər? Niyə soruşursan ki, nəsə demək istəyirsən? Əslində, hə, bəs sən? Ülvi, niyə tələsirsən? Onsuz da zamanla bir-birimizə hər şey danışacaq. Yavaş. Sən get, mən özüm gətirəcəm. Ulduz, çaylar üç elə. Təcrübə parası olmadıq. Hayda. Dəftərə 35 yazmışam. Həm Rüstəm əmə gəlib, sonra bir-bir sayır. Əsəbləşmə. Onda narahat olmaya pulunu verərik. Hazırdır. İşim çıxdı. Hərə gəlsən. Sinif yoldaşlarından görüşməliyəmi? Sonra xəbərləşər, yaxşı. Keç otur. Hər kəsin ayağını bu evdən yığışdırır. Eşdim. Yaxşı. Dedim ha. Hər kəsin ayağını. Doğru meyve yiyin. Gönlümde derman yok, inan bir nefeslik. Ne bir avuntu, ne de biraz ümit. Ne yaptın bana, nedir bu sessizlik? İnşallah üzülü sayın, mən də oxuyabım bəri. Oğlum, mən gedim, mən gedim. Gəl otur, gəl otur, gəl otur. Bu bizdə Mələsi xan performansdır, yəni.
otururuq, dururuq, gedirik. Yəni sürprizlər yəni. Mən bir söz demək istəyirəm. Mən burdan bizim izləyən gözəl performans idi Ülvi bəy. Səsinizə qüvvət. Ülvi burdadır. Hər şey yaxşıdır Ülvi bəy? Hər şey yaxşıdır. Hər şey yaxşıdır. Ülvi bəy, bu mahnı sizə nələr öyrətdi? Bu mahnı mənə çox şeylər öyrətdi xanım. Yəni bilirsiniz necə? Tanımadığım qohumları tanıdım. Yəni sinif yoldaşlarımın nömrələrini öyrəndim. Bax belə yəni. Artıq məşhursunuz ya, hamı istəyirsə daha yaxın olsun. Məşhuram bərbər. Adınız nə oldu sizin? Melisa. Melisa xanım, Melisa xanım. Bilirsiniz Melisa xanım, mən bu əvvəllər kənddə bu inəklər, qoyunlar heç mənim üzümə baxmırdılar. Sağ olsunlar. İndi bu məşhurluqdan sonra maşallah olsun süd zat göndərirlər mənə. Atabala bəy, siz də bu yaşdan sonra Ülvi bəyin həm menecersiniz, həm də klip rejissorusunuz. Sizin kəşfiniz nədir bundan sonra? Atabala, boş deyil. Səsəz mənə qulaq asın, məni sıxalım. Deməli, hər şey mənim bufetimdən başladı. Necə deyərlər? Orada oxuya-oxuya gəlib bu günlərə çatıb. Yəni, kim məşhur olmaqsa, yəni burada mənim izləyən... Xahiş edirəm, reklamlara yol verməyək. Afa xanım, siz də reklamlar sayəsində tanınmış simalardan biri olmuşsunuz. Bundan sonra kliplərdən, filmlərdən təkliflər gözləyirsinizmü? Yox, mən Tolka Jack-dan təklif gözləyirəm. Jack Brown yəni, hədəfiniz yəni belə böyükdür də. Melisa xanım, siz fikir verməyin ona, o rejissor belə tapşırıb ona ki, onun icazəsi olmadan rejissor bu danışa bilməz, hərəkət edə bilməz. Boş verin onu, bilmirlər, ayıb yox. Atabala bəy, bəs sizin hədəfiniz nədir? Mənim hədəflərim həmişə belə real olur. Mən nə zaman Rihanna-ya klip seçsəm, o zaman əsil rejissor olacam. Xahiş edirəm, reklamlara yol verməyək. Başa düşmədim, Melisa xanım. Bəs mən reklam eləməyəcəmsə bu qədər pulu nəyə tökürəm? Yəni, bilsəydim başqa işlə məşğul olardım da. Yəni, mən də sponsoram axı, mən reklam eləməyəm. Siz fəxr eləməlisiniz ki, belə bir istedadlara sponsorluq eləyirsiniz. Buna bax, cəmaat kimlərə sponsor olur? Mən də ola-ola Nüsrətə sponsor oldum. Nüsrət? Xanım, Melisa xanım, üzr istəyirəm. Nüsrət mənim səhnə adımdır. Yəni, səhnəyə çıxanda Nüsrət olaram. Özə Nüsrət yox, Nüsrət. Yəni, belə. Bu ad tanış da elə bil. Onda 100% məndən uğrayıblar, məndən uğrayıblar. Ağlıma batdı Melisa xanım. Deməli, bizi izləyən tamaşaçılara demək istəyirəm ki, bundan sonra Rüstəm bufetin yerinə Rüstəm təm. Rüstəm, xahiş edirəm. İcazənizlə reklam fasiləsini ayrılaq. Mən ünvanı demək istəyirəm, Melisa xanım. Deməli, Sakit Qocayev küçəsi, hörmət tamaşaçılar. Sakit Qocayev... Rüstəm bəy, xahiş edirəm. Yox, demədiniz reklam fasiləsi. Mən də reklam edirəm də. Sakit Qocayev küçəsi, Eldar Baxışovla kəsişmə yeri var orada. Rüstəm bəy. Mən nə vaxt ağzım açıb bir... Verişləyi burda, memnun yoxdur, verişləyi. Hörmətli tamaşaçılarımız, reklamlardan sonra Ülvi bəylə tanışlığımız davam edəcək. Bəxtdən sən gözləyirəm. Axır ki, gəldin. Mən niyə gözləyirsən? Üzünə vurmaq üçün. Nə üzmə vuracaqsın? Ulduz. Ülvidən uzaqdır. O sənin tayın deyil. Yaxşı uşaqdır. Onu anlatma. Murad müəllimlə evli ola-ola, onunla danışmaq, yaxın olmaq nə dərəcədə doğrudur? İstəyirəm sizə tamaşaçılarını da oxuyum. Nə deyir mənim əzlərim, mənim hayranlarım nə deyir? Onlar sizin gözəl səsinizdən, sizi necə bəyəndiklərindən danışırlar. Amma bir xahişlər də var. Ha, nədir, nədir? Onlar sizdən canlı bir ifa səsləndirməyiniz xahiş edirlər. Hay!
Bəli, bəli, necə canlı? Bəli, bəli, canlı. Təmiz canlı. Əlbəttə canlı. Bir dəqiqə. Hər gəlir ona görə. Mim, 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 mim. Mim, mim. Hayda. Bu almayattan çıktı. Neyse sonra alırım. Almaqları evdə saxlayarıq. Elə xoşum gəlir balıqlardan. Hə. Tural. Qulaq asmırsan mənə? Hə. Nə oldu Tural?